kifayət qədər insan öz xidmətlərini təklif eləyirlər, özü də pul əvəzində pullu xidmətlər təklif eləyirlər və məsləhət görürlər ki, onlar seçim aparsalar mütləq insan uğur qazanacaqdır. Amma məsələ ondadır ki, ballar hamıya bəllidir və bu ballarla müsabiqə vəziyyəti necə formalaşacaqdır, aslıdır hər bir müsabiqədə iştirak edən şəxsdən. Hər bir şəxs 15 ixtisas seçə bilər. Bir şəxsin seçimi dəyişsə, ümumi mənzərə dəyişir və heç kim əvvəlcədən konkret olaraq bir ixtisasla əlaqədar konkret olaraq məsləhət verirsə, o birisi ixtisaslardan əlaqədar ola bilsin ki, bu məsləhət düzgün olmayacaq. Çox təəssüflər olsun ki, qeyri-professionallar da bu məsləhətləri verirlər. Ümumiyyətlə, biz yenə də abituriyentlərə və valideynlərə müraciət edirik. Bizim məsləhət mərkəzlərimizdə bütün bu xidmətlər pulsuzdur. Sizin individual demək, isteklərinizi nəzərə alaraq uyğun ixtisasları sizə təqdim olunacaqdır. Seçim yenə də sizdən asılıdır.